Salam, hörmətli tamaşaçı. Açıq dərsin canlı efirində biz bugün ali təhsil müəssisələrində İKT-nin tətbiqi mövzusuna danışacağıq. Qeyd edim ki, bugün dünyada artıq universitetlərin sambalı, binaların böyüklüyü, tələbələrin çoxluğu ilə deyil, burada aparılan elmi tədqiqatların səviyyəsi, informasiya texnologiyalarının tətbiqi və təhsilin daha uğurlu digər cəhətlərlə ölçülür. Bugün dünyada informasiya, kommunikasiya texnologiyaları təhsilin, tədrisin ayrılmaz tərkib hissəsidir. Və təhsilin getdikcə virtuallaşdığı bir məqamda, bir zamanda Azərbaycan ali təhsil müəssisələrində İKT-nin tətbiqi, İKT infrastrukturunun yaradılması bu problemlər hansı səviyyədədir? Açıq dərsin canlı efirində bir daha qeyd etdiyim kimi, biz bu mövzuda söhbət aparacaq və çox bu sahənin peşəkar mütəxəssislərinin iştirakı ilə. Bizim bugünkü mövzu ilə bağlı ekspertlərimiz Milli Elmlər Akademiyasının müxbir üzvü, Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun direktoru Rasim Əlquliyev, Azərbaycan Dillər Universitetinin prorektoru Natiq Yusufov və Naxçıvan Dövlət Universitetinin Elmi İşlər üzrə prorektoru Milli Elmlər Akademiyasının müxbir üzvü Vəli Hüseynovun iştirakı ilə müzakirəmizi davam etdirəcək, aparacaq. Açıq dərsin canlı efirinə hörmət televiziya tamaşaçıları, siz 430-85-93 nömrəli telefon vasitəsilə qatıla bilərsiniz. Öz fikirlərinizi ali təhsil müəssisələrində, universitetlərimizdə İKT-nin tətbiqi problemlərlə bağlı fikirlərinizi söyləyə bilərsiniz. Auditoriyamızda Bakı Dövlət Universitetinin, Dillər Universitetinin, İqtisad Universitetinin müəllimləri, tələbələri, aspirantları əyləşiblər. Mən sizi eyni zamanda İnformasiya Texnologiyaları İnstitutunun əməkdaşları əyləşiblər. Mən sizi salamlayıram. Axşamınız xeyir olsun, hörmətli auditoriyanın oturan, əyləşən insanlar. Və güman edirəm ki, bugünkü müzakirəmiz kifayət qədər faydalı keçəcək. Çünki bu Azərbaycan təhsilində ən ciddi problemlərdən, məsələlərdən birisidir. Qeyd edim ki, bizdə ümumi təhsil müəssisələrində İKT-nin tətbiqi ilə bağlı müəyyən layihələr, müxtəlif fikirlər var. Yəni, proqramlar həyata keçirilir. Amma mən son illər ərzində ali təhsil müəssisələrində İKT-nin tətbiqinə konseptual yanaşmanı görməmişəm. Bir vətəndaş olaraq və bu sahəyə bir maraq göstərən şəxs olaraq. Sizcə biz ali təhsildə İKT-nin tətbiqinin konseptual yanaşmasını niyə görə bilmirik indiyə qədər? Yəni, bax, bu sahədə vəziyyət necədir? Rəsim əmim, istərdik sizin iştirakınızı. Çox sağ olun, Cəsarət müəllim. Hörmətli tamaşaçılarımızı, auditoriyada yerləşən həmkarlarımızı mən salamlayıram. Doğrudan da ictimai televiziya həmişə informasiya cəmiyyəti ideyalarının təbliğinə, informasiya texnologiyalarının cəmiyyətin müxtəlif sahələrində tətbiqinə çox bir əhəmiyyət veribdir və bugünkü verilişi də məhz ali təhsil müəssisələrində, universitetlərdə informasiya texnologiyalarının tətbiqinə və ümumiyyətlə informasiyalaşdırma məsələləri həsr etməsi çox təqdirə layiqdir. Və sizin konseptual yanaşma məsələsinə münasibətini bildirmək istəyirəm ki, bildiyiniz kimi ölkəmizdə dövlət başçımızın ən prioritet önəm verdiyi sahələrdən biri informasiya cəmiyyətinin ölkəmizdə formalaşması və inkişafıdır və bu istiqamətdə də dövlət baş tərəfindən həm zirvə proqramı olaraq Elektron Azərbaycan Dövlət Proqramı qəbul etmiş və müxtəlif orqanlar tərəfindən bu icra olunur və eyni zamanda əlbəttə ki, təhsilə çox böyük qayğı göstərir, elmə qayğı göstərir və bu qayğında biz şahidi oluruq onda ki, orta ümumi təhsil məktəblərində informasiya, kommunikasiya, texnologiya tətbiq olunması, onun davamı olaraq keçən il 2008-ci ildə dövlət baş tərəfindən təhsilin informasiyalaşdırılması haqqında dövlət proqramı qəbul etməsi elə məhz konseptual yanaşmadan xəbər verir. Çünki ölkəmizdə formalaşan informasiya cəmiyyətinin müxtəlif segmentlər üzrə, müxtəlif sahələr üzrə o informasiya, kommunikasiya, texnologiya layihələri həyata keçirilməsi, dövlət hakimiyyəti orqanlarında bu texnologiya tətbiq olunması ilə yanaşı, eyni zamanda məhz təhsildə ardıcıl olaraq çox böyük, belə deyək ki, elmi tutumlu, texnoloji tutumlu, maliyyət tutumlu bir proqram həyata keçirilməsi dövlət başçımız tərəfindən bu məsələyə həm münasibətini, eyni zamanda konseptual yanaşmaya, demək, yanaşmanı demək göstərir. Və əlbəttə ki, ali məktəbdə həmişə informasiya texnoloji tətbiq olunubdur və qeyd etdiyim o dövlət proqramında ölkəmizdə ilkin olaraq kompüterləşmə həyata keçirilməsi, şəbəkə infrastrukturunun formalaşdırılması,
tədris prosesində bilavasitə informasiya texnologiyasının tətbiq olunması, elektron dərsliklərin yaradılması, müəllim kadrlarının bu təfəkkürə malik olması, yəni informatikada müəyyən biliklərə malik olması və ümumiyyətlə həmin konsepsiyanın hədəfi olaraq ölkəmizdə informasiya cəmiyyətinin bir segmenti, bir sektor olaraq vahid onlayn təhsil mühitinin formalaşdırılması və bu təhsil mühitinin Avropa Atlantik məkanına, ümumiyyətlə dünyada olan təhsil mühitinə inteqrasiya olunması həmin konsepsiyanın əsas strateji hədəfləridir. Əlbəttə ki, bu istiqamətdə müəyyən vəzifələr həyata keçirilir. Burada biz veriliş ərzində bu məsələlərə biz yavaş-yavaş aydınlıq gətirəcəyik. Təşəkkür edirəm. Natiq müəllim, sizə sual verməmişdən əvvəl gördüyüm, dünyanın müxtəlif ölkələrində gördüyüm müəyyən şeylərdən danışım. Yəni, təbii ki, bu siz məndən də yaxşı bilirsiniz. Amma məsələn, Türkiyənin Bilkənt və İstanbul universitetlərində biz olarkən, orada tələbələrin elə tələbə şəhərciyində və universitetlərinin bilavasitə binaların daxilində çox azad şəkildə internetdən istifadə etməsi, geniş zolaqlı internetdən istifadə, hətta intranet şəbəkəsindən faydalanması, müxtəlif müəllimlərlə bu cür virtual təmaslarını gördük və bunu arzu elədik ki, Azərbaycan təhsil məsələlərində də bu cür mühit olsun. Və digər Londonun Goldsmith Universitetində də bu cür mühiti gördük. Orada da ürəyimizdən keçən arzu bu oldu ki, Azərbaycan universitetlərində də doğrudan tələbələrin bilavasitə müəllimlərlə və özləri ilə bu cür münasibətlərin qurulması təhsilin bugün ayrılmaz hissəsidir. Sizin prorektor olduğunuz universitetlər vəziyyət necədir və bu məsələyə münasibətiniz bilmək istəyirəm. Çox sağ olun. Suala görə Cəsarət müəllim, çox maraqlı bir sualdır. Ümumiyyətlə, informasiya texnologiyaları büyük cəmiyyətimizdə həyatımızın ən vacib, əhəmiyyətli komponentlərindən biridir. Təhsilimiz də cəmiyyətin bir fəaliyyət sahəsi olduğuna görə, burada da o lazımi səviyyədə qurulmalıdır. Azərbaycan Dillər Universitetində bu sahədə deyərdim ki, kifayət qədər təcrübə qazanılıb və bizim universitetin ümumi ab-havasında informasiya texnologiyalarının yerinin çox önəmli olduğu elə universitetimizə girişdən məlum ola bilər. Yəni, bizdə universitetdə müəllimlərimizin müxtəlif informasiya texnologiyaları kursları üzrə təlim keçməsi, tələbələrimizə informatika kursunun tədrisinin lazımı səviyyədə qurulması, o cümlədən universitetimizin daxilində informasiya texnologiyalarının qurulması və tətbiqi baxımından, texniki təminat baxımından görülmüş işlər bunu deməyə əsas verir ki, bizim universitetimizdə bu sahədə lazımi müəyyən nəticələr əldə olunmuşdur. Universitetimizdə demək olar bütün qurumlarda, bütün strukturlarda çox sürətli internetə qoşulmuş kifayət qədər kompüter fəaliyyət göstərir və tələbələrimiz universitetin fayesindən başlamış, xüsusi olaraq təşkil edilmiş informasiya resurs kompleksinin müxtəlif treyning zallarına, müxtəlif auditoriyalarında, media mərkəzlərində və digər mərkəzlərində lazımi qədər kompüterdən, internetə qoşulmuş kompüterdən istifadə etmək imkanına malikdir. Həmçinin bizim resurs kompleksində dünyanın aparıcı universitetlərinin bazalarına çıxır, eyni zamanda tam mətnli mənbələrə kifayət qədər asan çıxış təmin olunmuşdur ki, bu da həm tələbələrimizin, həm də müəllimlərimizin internetdən səmərəli şəkildə istifadə etməsinə, həm tədqiqatda, həm də tədris prosesində bundan istifadə etməyə imkan yaradır. Nəticələr varmı? Yəni, bax, nəticələr çox gözəldir. Bugünkü yəni, ben bu özüm olduğuma görə, gözlərimlə gördüyümə görə və xüsusi nəticələr olaraq deyirəm Dillər Universitetində, doğrudan da yeni açılmış resurs informasiya mərkəzi bir örnəkdir. Yəqin digər universitetlərdə də bu cür mərkəzlərin açılması Cənab Prezidentin 2008-2012-ci il Azərbaycan təhsilinin informasiyalaşdırılması üzrə dövlət proqramı təsdiq edib keçən ilin, ötən ilin 10 iyununda. Bu elə onun bir segmentidir, bir hissəsidir və yəqin digər biz həmin mərkəzi üzr istəyirəm Cəsarət müəllim. O mərkəz yox, böyük bir kompleksdir. O kompleksin içərisində müxtəlif mərkəzlər var və həmin mərkəzlərin yaradılmasında hökumətimizin və hörmətli prezidentimizin göstərdiyi və qəbul etdiyi qərarlar çox önəmli olmuş və biz bu işlərin görülməsi üçün onların dəstəyinə görə çox minnətdarıq. O tələbələrlə və o həmin mərkəzin işlərlə biz yenidən mövzuya qayıdacağıq. Və hörmətli televiziya tamaşaçıları, indi mən istərdim ki, Naxçıvan Dövlət Universitetinin prorektoru, elmi işlər üzrə prorektoru müəllimlə öz fikirlərini bölüşüm. Nazım müəllim. Üzr istəyirəm. Vəli müəllim, sizin rəhbərlik, yəni rəhbərlikdə təmsil olduğunuz universitetdə mənim eşitimə görə çox yaxşı bir İKT infrastrukturu qurulub. Və bu xüsusi sevindirici bir haldır ki, Azərbaycanın paytaxtından kənarda, bizim Naxçıvanda
bu infrastruktur kifayət qədər yaxşı qurulub və geniş zolaqlı internet və ümumiyyətlə tələbələrin IT texnologiyalarının, web texnologiyalarından işləyə bilməsi, müəllimlərin bu texnologiyaların dərs keçməsi, bu təcrübə ilə bağlı məlumat, öz fikirlərinizi bildirin. Buyurun. Axşamınız xeyir, hörmətli televiziya tamaşaçıları və hörmətli auditoriya. Mən belə bir verilişin təşkil olunmasına görə aid təşkilatçılara minnətdarlığımı bildirirəm və qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikasının ayrılmaz tərkib hissəsi olan Naxçıvan Muxtar Respublikasında da bugün informasiya-kommunikasiya texnologiyaların son nailiyyətlərindən geniş istifadə olunur həyatın müxtəlif sahələrindən. O cümlədən Naxçıvan Muxtar Respublikasında yerləşən dövlət müəssisəsi, ali təhsil müəssisəsi olan, elm müəssisəsi olan Naxçıvan Dövlət Universitetində də informasiya-kommunikasiya texnologiyalarının ən son nailiyyətləri geniş tətbiq olunur. Kadr hazırlığında, tədris prosesində, elmi tədqiqat işlərində və universitetin digər fəaliyyət sahələrində. Hər şeydən öncə bu verilişin imkanlarından istifadə edib, auditoriya üçün də maraqlılar, hörmətli televiziya tamaşaçıları üçün də maraqlılar ki, qeyd edim, Naxçıvan Dövlət Universitetində mövcud baza nə şəkildədir, hansı işlər görülübdür, hansı vəziyyətə gəlib çıxmışıq. Buyurun, buyurun. Naxçıvan Dövlət Universitetində hazırda oranın kompüterləşmə proqramı ilə bağlı, ümumiyyətlə, universitetin informatizasiya sahəsində görülən işlərlə bağlı aşağıdakı fəxr olunması və ya əldə olunması nailiyyətləri qeyd eləmək istəyirəm ki, bugün universitetin özünün internetə qoşulmuş 200-dən artıq kompüteri var, özünün serverləri var və universitetin ayrıca web səhifəsi var, universitetin çoxdan fəaliyyət göstərir və ayrıca kompüter zalları fəaliyyət göstərir. Həm də kompüterlə təchiz olunmuş, İKT avadanlıqları ilə təchiz olunmuş daimi auditoriyalar fəaliyyət göstərir. Eyni zamanda universitetdə informasiya-kommunikasiya texnologiyaları laboratoriyası fəaliyyət göstərir və burada elektron kitabxana artıq neçə ildir fəaliyyət göstərir və bunun işi gündən günə yaxşılaşdırılır. Yəni, yeni texnoloji vasitələr, yeni nailiyyətlər bura tətbiq olunur. Fibroptik kabel Naxçıvan Dövlət Universitetində artıq çəkilibdir və beynəlxalq tədbirlərdə bundan istifadə olunur və gələcəkdə də bunun imkanlarından daha geniş şəkildə istifadə olunması nəzərdə tutulur. Bundan başqa universitetin özünün iki video konferans zalı, stasionar video konferans zalı fəaliyyət göstərir və Naxçıvan Dövlət Universitetində maraqlı aldı ki, Cisco Şəbəkə Akademiyası artıq yaradılıbdır və burada tədricən şəbəkə administratorlarının, sistem administratorlarının hazırlanması səviyyəsində artıq işlər gedir, müəyyən tədris prosesləri gedir və tələbələr müxtəlif səviyyələrdə IT Essential deyilən CNA 1, CNA 2 səviyyəsində kurslar öyrənməyi nəzərdə tutulub və artıq bu səviyyədə işlər gedir. Bundan başqa Naxçıvan Dövlət Universitetinin ayrıca UTV adlanan televiziya studiyası mövcuddur ki, o həftədə bir neçə dəfə verilişlər yayınlayır və o həmin verilişlər təkcə Naxçıvan Dövlət Universiteti yox, yaxın ərazilərdəki insanlar da baxmaq, dinləmə imkanları vardır. Bəli, mən təşəkkür edirəm. Biz yəni Naxçıvan Dövlət Universitetinin KT ilə bağlı yəni uğurlarına birazdan yenidən qayıdacaq. Belə bir sual vermək istərdim. Yəni, bizim digər universitetlərin, Bakı Dövlət İqtisad Universitetinin müəllimləri əyləşdirilər burada. Ümumiyyətlə, bizim universitetlərin hamısında korporativ şəbəkə infrastrukturu yaradılıbmı İKT ilə bağlı? Buyurun, yəni fikirlərinizi bildirə bilərsiniz. Çünki bu çox vacib bir şeydir. Mənə elə gəlir ki, məhz bu qurulmalıdır ki, İKT-nin tətbiqi xüsusi olaraq nəzərə alınsın. Korporativ şəbəkə vardır. Bəli, müəllimin sadaladığı bütün o infrastruktur bizdə də yaradılmışdır. İqtisad Universitetinin, siz yəqin ki, yaxında ya əvvəllər iştirak eləmişsiniz, olmuşsunuz, çox geniş imkanları vardır bu sahədə və o nəzərdə tutulan, perspektivə hesablanan böyük struktur vardır ki, bunlar da bizim iqtisadçı tələbələrin daha yüksək səviyyədə hazırlanmasına imkan verir. İqtisad Universitetinin bu məsələdə bir xüsusi yanaşması vardır. Bayaq siz sualda dediniz ki, konseptual yanaşmanı görmürük. Hazırda ümumiyyətlə informasiya cəmiyyətində bir informasiya demokratiyası məsələsi, problemi durur. Bütün dünyada var. İnsanın ağlına, hissiyatına və iradəsində təsir edən informasiya vardır. İqtisadi informasiya əsasən insanın ağlına təsir edirsə, bu demokratik yanaşmadır. Bizdə korporativ şəbəkədə qurularkən məhz bu aspekt nəzərdə tutulmuşdur ki, mən hələ başqa yerdə bunu görməmişəm. Cavanşı mənim, sizin fikirlərinizi öyrənmək, Bakı Dövlət Universiteti, buyurun. Bakı Dövlət Universitetində də korporativ şəbəkə çoxdan mövcuddur.
son illərdə böyük kompüter mərkəzləri yaradılmışdır. Həssas kompüterdən ibarət olan. Bu mərkəzdə fakültənin tələbələri, müəllimləri, sonra digər fakültələrin elmçiləri, müəllimləri, tələbələri açıq şəkildə gəlir, internetdən istifadə edirlər. Elm işlərini dünyanın digər nöqtələri ilə əlaqələri yaradırlar və tələbələrimiz müasir informasiya texnologiyalarının tələblərinə uyğun hazırlanırlar. Eyni zamanda bizdə də o Cisco Akademiyası mövcuddur və orada çox güclü mütəxəssislər və tələbələrimiz fəaliyyət göstərirlər, seminarlar aparırlar, digər tələbələri dövk edirlər və demək olar ki, şəhərdə bir çox müəssisələrdə bizim tələbələr şəbəkə qurulmasında, kompüter şəbəkələrinin proqram təminatında iştirak edirlər, yuxarı kurs tələbələri. Təşəkkür edirəm. Canışı mənim də qeyd elədi, Rasiməm sizə indi sual verəcəm, yəni söz verəcəm. Sadəcə bir məqam var, yəni bizim apardığımız müşahidələr bunu təsdiqləyir ki, bəzən universitetlərdə şəbəkə də var, kompüterlər də var, yəni maşın var, amma tələbələrin onlarla təması məhdudlaşdırılır. Yəni tələbələr istənilən vaxt, istənilən zamanda həmin kompüterin arxasında əyləşərək, öz çalışmalarını, öz müəllimlə ünsiyyətini qura bilmirlər. Ya bu administrativ şəkildə qadağan olur, ya da ki, internetin surətində problemlər var, yaxud da ki, oradakı o proqram təminatında müəyyən problemlər var. Bununla bağlı bizim apardığımız müşahidələr müxtəlif ali təhsil müəssisələrində heç də vəziyyətin stabil olduğunu deməyə əsas vermir. Yəni, indi biz birazdan qayıdacaq saytlarla bağlı məsələlərə və s. Problemlər var həm də. Deməli, rəhbərliyin qayğısı nəticəsində böyük bir mərkəz yaradıldı bizdə. Orada hal-hazırda istənilən şəxs, istənilən tələbə, istənilən müəllim, istənilən vaxt daxil ola bilər və işləyə bilər. Çox yaxşı, təşəkkür edirəm. Burada o kariyerlərin bizə köməyi oldu, kariyer mərkəzi deyirik. Gözəl bir zal yaradıblar, proqram təminatı, aparatura, hər bir texnologiya müasirdir. Çox yaxşı. Rəsmən, buyurun. Deyilən suala münasibətini bildirmək istəyirəm. Hələ 2003-cü il may ayının 17-sində NATO-nun baş katibi, o vaxtki baş katibi Robertson Azərbaycana gəlmişdi və Azərbaycan o vaxtları NATO-nun Elm Komitəsinin təklif etdiyi virtual ipək yolu layihəsinə qoşulurdu. Həmin elə virtual ipək yolu layihəsinin də mahiyyətinin onun ibarət idi ki, Azərbaycanın həm elmi qurumları, həm də ali məktəbləri bu şəbəkə infrastrukturu əhatə olunsun və yüksək sürətli beynəlxalq internet şəbəkəsinə çıxış imkanı etsin. Və onu mən qeyd etmək istəyirəm ki, bizim institut tərəfindən, sonra İctimai Birlik kimi fəaliyyət göstərən Azrena qurumu tərəfindən müxtəlif belə ali məktəblər həmin o infrastruktur vasitə əhatə olunur və son zamanlarda da onun imkanları artırılacaqdır. Çünki bu yaxınlarda Gürcüstandan o Avropada çox yüksək sürətə malik olan, Avropada ali təhsil müəssisələrini əhatə edən şəbəkə bir cəmiyyəti var, şəbəkələrin şəbəkəsi var, ona Giant deyirlər, onun sürəti çox yüksək, gigabitlərlə sürəti var. Demək, Gürcüstanda onun açılışı oldu və Azərbaycandan da o açılışda iştirak edən bizim yoldaşlar oldu və onun da məqsədi ondan ibarətdir ki, Azərbaycana veriləcək sürət bizim ali məktəblərin arasında paylanacaqdır. Hal-hazır ki, vəziyyət bundan ibarətdir ki, ali məktəblərə verilən sürət haradasa 2-5 megabit saniyədə sürət arasındadır. Əlbəttə ki, bundan həm kifayətlənmək olar, həm də kifayətlənmək olmaz. Çünki hamıya paylaşsan bu çatan deyil, aydın məsələdir. Amma belə deyək ki, bugünkü vəziyyəti əgər biz qiymətləndirsək, bu da pis deyil. Amma internet belə bir şeydir ki, o günü-gündən artır, insanların tələbatı ona artır, ona görə də bu sürətin də yavaş-yavaş artması gözlənilir. Və fürsətlərin istifadə edib Naxçıvan Dövlət Universiteti haqqında bir neçə kəlmə demək istəyirəm. Hələ 2005-ci ildən başlayaraq Naxçıvan Dövlət Universitetində elə bu universitetin bazasında elektron Naxçıvan bir proqram həyata keçirilir. Və bu proqram həm Respublika rəhbərliyi tərəfindən, yəni Respublikanın mərkəzi nazirlikləri tərəfindən, Nəzarət Qurum Rabitə İnformasiya Texnologiyaları Nazirliyi, Təhsil Nazirliyi, Azərbaycan Milli Elmlər Akademiyası və digər qurumlar Naxçıvanda hər il, belə deyək ki, o ənənəvi olaraq elektron Naxçıvan proqramını müzakirə edirlər. Ümumiyyətlə, Naxçıvanda ali təhsildə, elmdə bu informasiyalaşdırmanın vəziyyəti müzakirə olunur. Həm də sevindirici haldır ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri cənab Vasif Talıbov həmin tədbirdə şəxsən iştirak edir və bu sahədə olan vəziyyətlə yaxından tanış olur, özünün tövsiyələrini verir və ümumiyyətlə gələcək perspektivə müəyyənləşdirilir. Və Naxçıvan Dövlət Universitetində əldə olunmuş
olmuş nailiyyətlər istənilən istiqamətdə, həm onun şəbəkə infrastrukturunun formalaşdırılması, həm təhsildə informasiya texnologiyanın tətbiq olunması regionda, yəni o blokadada alınmış o regionda, yəni qonşu İranda, Türkiyədə çox yüksək keyfiyyətlərə malik olan bir universitet kimi xarakterizə olunur. Təsadüfi deyil ki, keçənləri NATO tərəfindən həmin universitet model kimi qəbul olunmuşdu və bunun da bazasında bir beynəlxalq konferans keçirilmişdi. Naxçıvan Dövlət Universitetində video konferanslar keçirilir. Bakının müxtəlif universitetləri ilə, mən bildiyim qədər Dillər Universiteti ilə, bizim institutla, müxtəlif universitetlərlə birbaşa video konferanslar həyata keçirilir. Dünyanın müxtəlif universitetləri ilə birbaşa telekörüklər həyata keçirilir. Yəni demək istəyirəm ki, ali məktəblərdə şəbəkə alqışlamaq lazım. Yəni rica edərdim. Və hörmətli auditoriya, istərdik ki, bu universitetlərdə intranet şəbəkələrinin qurulmasına bağlı. Çünki mən bildiyimə görə təhsildə intranet şəbəkəsi daxili onlayn mühit üçün, onlayn təhsil mühiti üçün çox vacib bir məsələdir. Hətta Bologna prinsiplərindən birisi məhz təhsilin informasiyalaşdırılması və müəllimlərin tələbələrlə ünsiyyətinin onlayn səviyyədə işlənməsi bu xüsusi tələb kimi qoyulur. Və buna görə də internet şəbəkəsinin yaranması, mövcudluğu vacib prinsiplərdən birisidir. Bizim universitetlərimizdə internet şəbəkələri çox şüman ki, bütün universitetlərdə yoxdur. Mən belə istərdim qoyan məsələni. Elədim? Razılaşma olar. Razılaşma olar. Razılaşma olar, bəli. Və buyurun, fikirlərinizi bildirin. Yəni, problemlərlə bağlı bugün tələbələr hansı problemlərlə qarşılaşırlar? İKT tədbirlərində, belə deyək, universitetlərdə İKT-nin tədbiri məsələsində. Aspirantlarımız var, müəllimlərimiz var. Buyurun, fikirlərinizi bildirə bilərsiniz. Buyurun. İnformatika kafedrası müdürü Xəlil Mübariz. Mən İTV-nin bu verilişin ürəkdən alqışlayıram. Və bu qismən tam olmasa da gecikmiş bir veriliş olsa da bu çox yerində olan bir verilişdir. Yəni o texnologiya, bütün o prosesdə gecikmə yoxdur. Sizə məlum ki, Azərbaycan Respublikası Qafqazda yeganə deməli respublikadır ki, informasiya texnologiyaları sahəsində bu strateji planı qəbul etmişdir. Söhbət burada universitetlərdə deməli tədrisdə və digər sahələrdə informasiya texnologiyanın tətbiqindən gedir. Bakı Dövlət Universitetində bu işlər mən deyərdim, digər universitetlərin burada əməkdaşları, tələbələri iştirak edir. Onlar inciməsinlər. Bir axı Cavanşir müəllim dedi, bir fakültədən dedi Cavanşir müəllim bu məsələni. Yəni, Karay Universitetinin köməklə yaradılmış bir mərkəzdə təkcə 80 kompüter var. Amma Bakı Dövlət Universitetində 16 fakültə var. Cəsarət müəllim, siz universitet tez-tez olursunuz, yəqin görmüsünüz də 2008-ci ildə Bakı Dövlət Universitetində olan deməli bütün zallardakı kompüterlər ən müasir kompüterlərlə əvəz olunmuş. Siz özünüz də bilirsiniz ki, bu işlər çoxlu maliyyə tələb edən başqa çətinlər yaradan işlər olmasına baxmayaraq, rəhbərlik Bakı Dövlət Universitetinin rəhbəri bu işləri qısa müddət ərzində sürətlə həyata keçirmişdir. Bu nə üçün olmuşdur? Bunlar hamısı bizim tələbələrin, Bakı Dövlət Universitetinin tələbələrinin bütün ixtisaslarda deməli, təhsilin Bologna prosesində keçidlə əlaqədar olaraq bütün müəllimlərin mühazirə mövzuları, bütün proqramlar, elektron variantda bütün deməli, universitetin server bazasında yerləşdirilmişdir. Hər bir otaqdan, hər bir, üzr istəyirəm, hər bir kafedradan, hər bir dekanlıqdan, həmçinin hər bir kompüter mərkəzindən istənilən tələbə hətta deməli, digər yerlərdən də universitetin saytına daxil olmaqla müxtəlif bazalardan müəllimlərin mövzuların, deməli, tədris edəcək mövzuları bütün proqramlarla tanış ola bilər və bu qaydada, deməli, öz onlayn sistemində öz təhsillərin ala bilərlər. Bu hal-hazırda biz Bologna prosesi ilə əlaqədar olaraq məsafədən təhsilə, məsafədən öyrənmə proseslərinə üstünlük verilməlidir. Bu, universitetdə də öz, deməli... Təşəkkür edirəm, Mübariz müəllim. Təşəkkür edirəm, buyurun, buyurun. Siz təqdim eləyirsiniz, buyurun. İqtisad Universitetindən ədalət mənim. Burada əməlli başlı yarışma gedir. Yox, burada yarışma xarakteri deyil, biz hamımız həmkarlarıq. Burada bizim çox hörmətli Mübariz müəllim qeyd elədi. Universitetin də uğurları sözsüz ki, bizim hamımızı sevindirir. Ancaq mən deməzdim ki, məsələn, İqtisad Universitetində olan informasiya texnologiyalarının tətbiqi səviyyəsi hansısa universitetdən geri qalır. Məsələn, İqtisad Universitetində bir neçə virtual laboratoriyalar mövcuddur. Məsələn, virtual bank, virtual vergi, virtual gömrük.
Və bu tipli laboratoriyalarda tələbələr müəllimlə birgə, yəni birbaşa təcrübədə iştirak etmədən, təcrübədə olmadan gəlib orada tələbələr birbaşa praktiki məsələlərlə məşğul olurlar və biliklər, praktiki biliklərə yiyələnirlər. Və bundan başqa da hər bir informatika, iqtisadi informatika və iqtisadi informasiya sistemləri və texnologiyaları kafedralarının və digər kafedraların özlərinin bazaları mövcuddur. Və o hər bir laboratoriyaların özündə həm lokal şəbəkələr və internetə çıxışla təmin olunmuş lokal şəbəkələr mövcuddur. Və tələbələrin heç birinin, yəni internetlə bağlı və ümumiyyətlə kompüter texnologiyalarından istifadə ilə bağlı problemi yoxdur. Sadəcə istək lazımdır. Həm elmi tədqiqat aparan müəllimlərdə, həm də təşəkkür edirəm. İndi biz qısa reklam fasiləsinə ayrılacağıq, amma ondan əvvəl istərdim ki, tələbələrdən bizim bir razılaşmamız olsun. Yəni, müəllimlərimiz deyirlər ki, tələbələrin heç bir problemi yoxdur. Onlar internet, belə kompüter otaqlarına çox rahat girə bilirlər və sürət yüksəkdir. Tələbələrin heç bir problemi yoxdur ki, orada təmas yaratsınlar. Mən çox istərdim ki, bizim tələbələrimiz sualları cavablandırsınlar və açıları biz açıq dərsin canlı müzakirəsində, ali təhsil müəssisələrində, universitetlərimizdə İKT-nin tətbiqi problemlərlə bağlı müzakirəmizi davam elətdiririk və siz bizimlə 430-85-93 nömrəli telefon vasitəsilə öz fikirlərinizi bildirə bilərsiniz. Bayaq qısa reklam fasiləsindən öncə mən tələbələrə üz tutaraq dedim ki, problemlər nə ilə bağlıdır? Çünki bir neçə gün öncə mənə bir tələbə elektron ünvanıma belə bir mail, yəni məktub yazmışdır ki, o qeyd eləmədi hansı universitetdə oxuyur, amma özəl universitetlərdən birisində oxuyuram deyir. Biz kompüter otağına girmək üçün prorektoru 3 gün axtarırıq. Və əgər prorektoru tapdıqdan sonra kompüter otağına daxil olaraq klavişi basmaq üçün, yəni internetin açılması üçün bir 10 dəqiqə vaxt sərf olunur səhifənin açılması. Və istədiyimiz məsələnin, istədiyimiz kontenti axtarmaq üçün isə bir 15 dəqiqə vaxt sərf eləyir və beləcə dərs qurtarır. Təbii ki, bu bizim bütün universitetlərimizə olan hal deyil. Mən hamısını şamil eləmirəm, amma o tələbə mənə yazmışdı. Yəni, bəlkə çəkindiyinə görə öz universitetin adını qeyd eləməmişdi. Belə problemlər var. Yəqin ki, siz də təsdiq eləyərsiniz. Bəs bizim burada əyləşən tələbələrin hansı problemlər var? İKT ilə bağlı, onların dərsdə web texnologiyalarla müəllimlər dərs keçirlərmi? Ümumiyyətlə, İKT-dən necə faydalanırlar, İKT-nin imkanlarından, informasiya texnologiyalarının imkanlarından tələbələrimiz dərs prosesindən necə faydalanırlar, necə yararlanırlar? Bax, bununla bağlı rica edirəm fikirlərinizi bölüşün bizimlə. Buyurun. Azərbaycan Dövlət İqtisadi Universiteti Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsinin 2-ci kurs tələbəsi Həsən Əliyev. Gəlin bu yanaşmaya bir tələbə gözü ilə baxaq. Belədir ki, siz qeyd elədiniz ki, problemlərdən yəni, problemə gələndə elə də çətinlik yoxdur bizim universitetdə. Çünki tam göz qabağında da hər şey ixtisaslaşdırılmış. Ən azı prorektorundan yanaşı oturmuşsunuz. Yəqin olmayacaq ki, problemlərsiniz. Yox, xeyr, bizim prorektor burada iştirak eləmir. Yəni, ixtisaslaşdırılmış tədris laboratoriyalarında, elektron kitabxanada, ümumiyyətlə, auditoriyaların prorektorundan təmin edilməsində bunları aydın görmək olar. Yəni, istər mühazirə, istər seminar dərslərində, mühazirədə müəllim, seminarda biz tələbələr interaktiv şəkildə öz biliklərimizi paylaşırıq bir-birimizlə. Yəni, möhtərəm prezidentimiz cənab İlham Əliyev də İqtisad Universitetinin yeni korpusunun açılışında nitq söyləmişdi və qısa bir fraqment gətirmək istəyirəm. Video konferensiyayla bağlantı da qurulmuşdu, mən o şahidəm həmin. Bəli. Orada möhtərəm prezidentimiz qeyd eləmişdi ki, Azərbaycan Dövlət İqtisad Universiteti digər universitetlərə örnək olmalıdır. Yəni, bu sözün arxasında böyük bir məsuliyyət dayanır, deyərdim belə. Təşəkkür edirəm. Var başqa tələbələrimiz. Və dedilər, telefon xəttində tamaşaçı var. Ondan sonra bizim tələbəmiz öz fikirlərini bildirər. Buyurun, axşamınız xeyir eşidirik sizi. Axşamınız xeyir, Sərət müəllim. Buyurun. Sizi Cavid Cəfərovdan narahat edirəm. Cavid, salam. Necəsiniz? Sağ olun, Cavid. Mən sizin qonaqları da salamlayıram. Təşəkkür edirəm. Və verilişinizin çox belə doğru istiqamətdə axın götürdüyünü, məzrəyə getdiyini əminəm və sizə təşəkkür edirəm belə bir mövzu qoyduğunuza görə. Bilirsiniz, necə Sərət müəllim, siz virtual məsələlərdən danışdınız. Virtual təhsil, məsafədən təhsil. İKT sahəsində mütəxəssislər bilir, Rasim müəllim əyləşib, onlar çox gözəl bilirlər ki, ümumiyyətlə, dünya praktikasında belədir ki, məsafədən virtual təhsilə başlarkən, öncə
dediğiniz o LAN, WAN, yani intranet şəbəkələri, lokal şəbəkə, global şəbəkə məsələlərini həll etməzdən öncə kontent məsələsini həll edirlər. Müəllim tələbiyə ilk növbədə mühazirəsini elektron formada təqdim etməlidir. Ondan sonra artıq düşünürlər LAN, WAN şəbəkələri haqqında. Bilirsiniz, bizim mənə elə gəlir ki, bir mütəxəssis kimi başlıca problemimiz ondadır ki, bizim hələ o kontentlərimiz, o mühazirə mətnlərimiz, o praktikumlarımız, həmin o problematik məsələlərimiz, əsərlərimiz, monoqrafiyalarımız elektron formada deyil. Əsas məsələ budur. Okey, deyirlər ki, tələbələrimizin hamısı internetdən istifadə edə bilir, universitetlərdə heç bir problem yoxdur. Mən bundan razıyam. İndi infrastruktur dəyişibdir. Hər şey öz qaydasındadır. Dövlətin bilavasitə qayğısı var. Amma yenə qayıdır həmin məsələyə. Bizim tələbələrimiz istənilən vaxt həm də belə deyək, universitetin kənarında internetdən istifadə edə bilərlər. Bu, heç bir məhdudiyyət yox, siz özünüz də bilirsiniz ki, ölkədə son zamanlar internetin qiyməti getdikcə ucuzlaşır. Tələbələr üçün heç bir problem yoxdur. Demək, bizim əsas problemimiz bugün həmin o elektron mətnlərin, kontentlərin, milli resursların, internet ehtiyatlarının yaradılması problemidir. Mən çox istəyərdim ki, bilavasitə Rasim müəllim bax bu məsələ ilə bağlı. Təşəkkür edirəm. Yəqin ki, onun da özünün fikirləri olacaq. Sabir, siz bizi biraz qabaqladınız. Elə mən həm də tələbəyə bu sualı verəcəkdim ki, bax bizim tələbələrimiz hansı müəllimin bilavasitə internet vasitəsindən mühazirəsini oxuya bilib, yəni internetdən onunla əlaqə qura bilib. Var belə müəllimlərimiz. Rica edirəm deyin onda varsa. Buyurun. Salam, əvvəla salam əleyküm. Azərbaycan Dillər Universiteti Avropaşünaslıq və Beynəlxalq Münasibətlər Fakültəsinin 4-cü kurs tələbəsi Qasımova Nərgiz. Bəli, bizim belə bir problemimiz olmur. Yəni, müəllimlə biz sırf internet vasitəsilə müəllimin mühazirələrini, imtihan suallarını bizə göndərilə və internet vasitəsilə biz bunu qəbul edirik. Məsələn, son günlər ərzində hansı müəllimin hansı internet vasitəsilə hansı mühazirəsini oxumusunuz? Bəli. Biz ikinci, axırıncı semestrimiz olduğuna biz məsəl üçün Amerika media keçirik, media fənnin keçirik və bu fəndə bizə lazım olan materialları müəllim bizə internet vasitəsilə göndərir və internet vasitəsilə biz müəllimin adını öyrənə bilərik. Bəli, Ağarəhim İsmayılov, Regionşünaslıq Kafedrasının American Studies bölməsinin. Bu ingilis dilində yəni? Bəli, biz fənlərimiz ingilis dilində olduğundan bizim müəllimimiz bizə materialları ingiliscə göndərir və bizə lazım olan, əgər bizə nə sualımız, bizi maraqlandırıcı, məsələn, qaranlıq qalan suallar varsa, biz sırf yenidən müəllimə nə sualımız varsa göndərir və internet vasitəsində müəllim bizi cavablandırır. Yəni, biz vaxt aparmır ki, biz 80 dəqiqəni, bizdə kredit sistemi, baloni sistemi tətbiq olduğundan, biz müəllimlə vaxt ayırmırıq ki, bizdə sırf interaktiv keçirilir, bəli. Təkcə, mətnlər, mühazirə mətnləri deyir, mən bildiyimə görə sillabusların müxtəlif tədris proqramlarının da yerləşdirilməsi, yəni Bologna prinsiplərinin əsas şərtlərindən birisidir, bilavasitə elektron versiyalarda. Biz bu məsələni, yəni xüsusi olaraq Dillər Universitetinin tələbəsi qeyd elədi, mən təşəkkür edirəm, bilirəm, Dillər Universitetində doğrudan da bu sahədə vəziyyət yaxşıdır, ən azı gördüyümə görə deyirəm və icazənizlə Dillər Universitetinin rektoru cənab Səməd Seydovun fikirlərini də dinləyərdik, eşitərdik və ondan sonra müzakirəmizi davam elətdirəcəyik. Buyurun. Azərbaycan Dillər Universitetində islahatların həyata keçirilməsi və Azərbaycanın bir universiteti olaraq Avropada, Qərbdə ən müasir texnologiyaların tətbiqinlə bağlı düşünülmüş və çox ciddi şəkildə müzakirədən keçmiş bir plan əsasında həyata keçirilən tədbirlər reallaşır. Heç də təsadüf deyil ki, misal üçün, universitetə daxil olaraq, universitetin məhz foyesində siz tam sərbəst, tələbələr üçün açıq internet şəbəkəsini gördünüz. Və bu internet şəbəkəsindən tələbələr gündəlik şəkildə istifadə edərək öz düşüncələrini müasir texnologiyalarla bağlı dəyişdirməkdədir. Artıq internetdən hansısa materialları əldə etmək yalnız yox, internetdən və texnologiyalardan istifadə gündəlik tələb olunan bir normaya çevrilib. Və başqa cür də biz sözün açığı təsəvvür etmirik. Ona görə ki, bu sadə universitetimizdə hər bir şəbəkədə, hər bir kafedrada, hər bir bölmədə kompüter sistemləri həm internet, həm intranet qurulub və bu
işimizi tamamıyla başka səviyyədə təşkil etməyə xidmət edir. Biz bu saat mərkəzimizdə və mərkəzlərimizdə işi elə təşkil etmək istiqamətində fəaliyyət göstəririk ki, bizim bütün bu istiqamətdə aparılan işlər tələbənin tədrisinə birbaşa xeyir versin. Birbaşa tədrisin ayrılmaz tərkib hissəsi olsun. Və bu bizə imkan verir ki, tədris planının özünü əsaslı şəkildə dəyişdirək. Bugünkü bu saat bizim universitetdə olan imkanlar birbaşa ayrı şəkildə yox, birbaşa eyni vaxtda həm Amerika Birləşmiş Ştatlarının, həm Avropa ilə, həm başqa istiqaməti üzrə video konferansların təşkil etməsinə imkan yaradır. Dillər Universitetində bugün olan, mövcud olan belə deyək, imkanlar öz başına yaranmıyor. Və bu imkanları birbaşa dövlət rəhbərliyi və Azərbaycan Respublikasının prezidentinin birbaşa müdaxiləsinlə, təhsil nazirliyinin köməyi ilə həyata keçirilmiş plan əsasında yaradılıb. Biz Avropa dünya inteqrasiyasına gedirik və biz Avropa dünya inteqrasiyasına gedərək ən müasir, ən düzgün, ən vacib məsələləri Dillər Universitetində istifadə etməyə hazırıq və istifadə edərək Azərbaycanda olan universitetlərə bu təcrübəni yaymağa da hazırıq. Hörmətli televiziya tamaşaçılar, bu qısa video rolikdən siz hiss elədiniz ki, Dillər Universitetində bilavasitə resurs informasiya mərkəzinin yaradılması və düşünürəm ki, bu örnək ola biləcək bir hadisədir, bir mərkəzdir və gələcəkdə yəqin bunun daha da digər örnəklərdə yaranacaq bu tipdə mərkəzlərin. İstədim diqqəti iki məsələyə yönəldək. Vahid təhsil portalının yaradılması və bir də ki, elektron dərsliklər problemi məsələsi. Çünki elektron dərsliklərin bu yaradılması və bunlarla bağlı çox sayılı məsələlər var, problemlər var. Bunlara istədim diqqəti yönəldək və bu sayədə müzakirəmiz davam edək. Demək, doğrudan da çox aktual məsələ qaldırırsınız, hörmətli Cəsarət müəllim. Ümumiyyətlə istənilən bir təşkilatda, universitetdə, lap ölkə miqyasında informasiya cəmiyyətinin qurulmasının mərhələləri vardır. Əlbəttə ki, ilkin olaraq onun kommunikasiyası olmalıdır, rabitəsi olmalıdır, xətti olmalıdır, naqilsiz xətti olmalıdır, efir olmalıdır. Ondan sonra kompüterləşdirilməsi gəlir, yəni kompüterin təsisat yaxşı olmalıdır, şəbəkə infrastrukturu formalaşdırılmalıdır və tamaşaçımızın, hörmətli həmkarımızın qeyd etdiyi kimi onun kontenti olmalıdır. Çünki məqsəd şəbəkə deyil, məqsəd kompüter deyil, məqsəd o kontentdə də bilik, o bilik əldirmək. Bəli, o kompüter filan bunlar texnikadır. Onlar vasitədir, onlar vasitədir. Məqsəd o kontentdəki o biliyi, biologiyasını, fizikasını, coğrafiyasını, o bilik əldirməkdir. Ondan sonra insan inkişaf edir, insan ali təhsil alır. Ona görə də tamamilə doğrudur ki, bizim informasiyalaşdırmanızın məqsədi elə, məhz yəqin ki, dövlətlərin adında da bu görsənir ki, informasiyalaşdırmadır məqsəd. Və ona qədər əlbəttə ki, bu işlə görülməli idi ki, informasiyalaşdırma, kontentləşdirmə məsələsi ortaya qoyulsun. Ona görə kontentin içərisində web saytlar yaradılmasıdır, elektron dərsliklərin yaradılmasıdır, tədris prosesində informasiya texnikasının geniş istifadə olunmasıdır, video konferansların keçirilməsidir və s. Ona görə də mən ali məktəblərə böyük bir internet klub kimi baxmaq istəmirəm. Yəni, tələbələrin internetə olan tələbatını ödəmək üçün evdən gəlib bir boş vaxt keçirməsin deyə gedim ali məktəbdə internetlə məşğul olum kimi görsənməsin. Ali məktəbdə internetdən, o hörmətli cənab rektorun dediyi kimi, intranetdə əyləşərək, ondan istifadə edərək yalnız və yalnız tədrislə bağlı məlumatları əldə etməkdən söhbət gedir. Çünki ali məktəbin qarşısına qoyulan konkret məqsədlər var. Hansı ixtisas və təhsil alırsa, o ixtisas üzrə məlumatları almalıdır, bilikləri almalıdır, internetdən almalıdır, müəllimdən almalıdır, elektron dərsdən almalıdır. Ona görə də bu istiqamətdə biz ali məktəblərə böyük bir internet qurulu kimi baxa bilmərik. Dünyanın heç bir ali məktəbində onlar internet qurulu kimi baxılmır. Yalnız tədris prosesində dediyim kimi, həm fiziki olaraq o tədris prosesində, eyni zamanda virtual tədris prosesində bunlar istifadə edilməlidir. Mən keçirəm başqa bir məsələyə. Dövlət başımız tərəfindən qoyulan o ümumi strateji məsələlər, konseptual vəzifələr hər bir ali məktəbin demək o informasiyalaşdırma prosesində inkişaf olunur. Mən burada istəyərdim ki, hər bir ali məktəbin özünün bir belə bir bu istiqamətdə bir fəaliyyət planı var, yoxsa yoxdur. Yəni, bunlar bir qədər belə pərakəndə xarakter daşımalı deyil. Çünki dövlət başçısı konkret vəzifələr qoyubdur, həmin dövlət proqramında bütün bunlar hamısı bir növ idarə olunmalıdır, təşkil olunmalıdır, koordinasiya olunmalıdır. Yəni, biz açıq dərsdə minnətdarıq bu belə bir imkanı verdiyinizə görə. Amma buna baxmayaraq, ali məktəblərdə informasiyalaşdırma prosesi üzrə
Təhsil Nazirliyinin nəzdində bir şuranın yaranmasına ehtiyac var. Yəni bütün bu söhbətləri, mövcud problemləri, kontent problemləri, şəbəkə problemləri, digər hamısını biz orada müzakirə etməliyik. İkinci məsələ, bir dəqiqə xahiş edirəm. Həm də o kontentlərlə bağlı soruşuram ki, kontentlərin mənbəyi professor müəllim heyətinin bilikləridir. Professor müəllim heyəti həmin o İKT səviyyəsinə gəlməlidir. Müəyyən vərdişlərə malik olmalıdır ki, o düşündükləri, daşıdıqları, o gözəl bilikləri elektronlaşdırsın və onu gətirsin kompüterə. Onun üçün də müəyyən bir fəaliyyət planı olmalıdır ki, biz professor müəllim heyəti, onlar çox dəyərli insanlardır. Azərbaycanda o ictimai intellektin formalaşmasında bilavasitə iştirak edən alimlərimizdir, mütəxəssislərimizdir. Onların özlərinin həmin o təqdimatlarının elektron kontent hazırlamasına dəstək vermək lazımdır. Onda öyrədənin öyrətmək problemi. Bəli, yəni, bəli. Bu da çünki əlbəttə ki, tələbələr bu günləri interneti kompüter müəllimindən yaxşı bilirlər məlum səbəblərdən. Təşəkkür edirəm Rasim əmi. Kontentin mənbəyinə işləmək lazımdır. Birləşmiş Ştatlardan, Amerika Birləşmiş Ştatlarının Memphis ştatından bizim Azərbaycanlı doktorant, Memphis Universitetinin doktorantı Faris Hüseynov telefon xəttindədir. Faris, burada axşam olsa da mən bilirəm ki, Amerika Birləşmiş Ştatlarında səhər erkəndir. Sizin sabahınız xeyir olsun, belə deyək. Buyurun, Faris. Axşamınız xeyir sizin. Faris, Amerika Birləşmiş Ştatları, yəni biz müqayisə üçün demirik, yəni bu doğrudan da təhsillə bağlı Amerika Birləşmiş Ştatlarının təcrübəsi belə hələ ki, əl çatmaz bir örnəkdir. İKT-nin tətbiqi, ümumiyyətlə tələbələr universitetlərdə bu informasiya kommunikasiya texnologiyalarına necə faydalanırlar? Bu infrastruktur necə qurulub Birləşmiş Ştatlarında? Bilavasitə sizin dərs aldığınız Memphis Universitetində. Buyurun, fikirlərinizi öyrənək. Kitabxanalarla bağlı. Çox sağ olun bu imkan üçün. Əlbəttə burada tələbənin müəllimlə ünsiyyətində elə əsas bu rolu oynayan, vasitəçi rolu oynayan informasiya texnologiyalarıdır. Burada tələbə universitetə daxil olar üçün ona bir hesab verilir, həm e-mail hesabı, həm də ayrıca bir web hesab verilir ki, bu hesab vasitəsilə o qeydiyyatdan keçdiyi dərslərlə bağlı bütün məlumatları müəllimlərdən alır. Burada yaxşı qeyd edildi, kontent məsələsi doğrudan da müəllimlərdə əgər bu kontent yoxdursa, bu tələbə bunu necə alacaq? Universitet bu sistemi quraraq müəllimi məcbur edir ki, bu kontenti ora qoysun. Bizdə təbii Azərbaycan dilində material çatışmazlığı var, ancaq müəllimlər məcburdur ki, ora kontentləri qoysun. Əksi təqdirdə tələbələr onlara ya aşağı dəyərləndirmədə aşağı qiymət verəcək semestrin axırında ya da birbaşa şikayət edəcək. Ona görə müəllimin üstündə belə bir təzyiq qoyulur ki, o dərslə bağlı bütün materialları şəffaf şəkildə, bütün informasiyanı tələbələrə çatdırır ki, tələbələr dərslə bağlı nə edəcəklərini bilsinlər. Və bu çox əvvəlcədən edilir, bir çox həftələr əvvəlcədən edilir ki, ora bütün materiallar yerləşdirilir. Onlayn test tapşırıqları müxtəlif şəkildə qoyulur ora. Mən indi qulaq asırdım verilişdə, bu hiss olunur ki, Azərbaycanda bəzi universitetlər bu işi görür. Təbii ki, müəyyən problemlər var, amma istəyəndə bu işi görmək olar. Amma digər bir məsələ də çox eşitmədi, yəni qeyd olunmadı verilişdə. Bu təkcə tələbə müəllimlə ünsiyyət deyil, həm də bu informasiya texnologiyalarının elmi prosesdə, elmin araşdırmalarının inkişafında da istifadə edilməsi var. Məsələn, burada kitabxanaların çoxusu müxtəlif məlumat bazalarına üzvdür. Burada o minlərlə elmi jurnalın məqalələri var ki, o məlumat banklarında ki, tələbələr və müəllimlər birbaşa bunlardan istifadə edir. Kitabxanaya getməyə ehtiyac da qalmır. Evdən və ya ofisdən oturaraq bütün bu məqalələri oxumaq imkanı verilir. Çox təşəkkür edirəm. Çox vacib bir məsələyə toxundunuz, Faris. Yəni, elektron kitabxana məsələsi. Yəni, bizdə də bugün təhsil müəssisələrimizdə ən ciddi problemlərdən birisidir, elektron kitabxana problemi. Təbii ki, Amerika Birləşmiş Ştatlarında bu məsələlər çoxdan öz həllini tapıb, amma yəqin biz də gələcəkdə elektron kitabxana ilə bağlı daha yaxşı danışa biləcəyik. Çünki bizim kitabxanalarımızda hələ də o statik, yəni kitab rəfləri və orada kitablar onların heç elektron versiyalarına çox az halda rast gəlir, mənim bildiyimə görə. Düşünürəm, səhv eləmirəm həm də. Və qısaca kitabxanalarla bağlı fikirlərinizi bildirin və sizə təşəkkür edirik bizdən müsait yaratmasına. Qarşı ola bilər. Yəni, yenə də kitab oxumaq üçün yenə gedib kitabxanadan götürürsən. Ancaq əsas mənim dediyim elmi araşdırmalarda kitablardan çox elmi məqalələr istifadə olunur. Elmi məqalələr, ən sona elmi məqalələr, onlar kitabxanalar o məlumat banklarına üzv olaraq imkan verir ki, müəllimlər və tələbələr elmi məqalələrdən istifadə edə bilsin.
və yaxud son məqalələri görə bilsin orada. Bunlardan öz araşdırmalarını istifadə etsin. Yəni elmi fəaliyyət üçün bunlar çox vacibdir. Təkcə tədris baxımından düşünmək, yox həm də elmi fəaliyyət baxımından düşünmək lazımdır. Təşəkkür edirik. Fariz, sizə təşəkkür edirik. İnşallah biz gələcəkdə sizin fikirlərinizdə yenidən yəni faydalanacağıq, yenidən sizdən əlaqə yaratmağa çalışacağıq. Çox sağ olun. Burada Fariz çox yaxşı bir məsələyə toxundu. Yəni biz daha çox təhsillə bağlı danışırıq, amma bilirsiniz ki, Avropada və xüsusən də Amerika Birləşmiş Ştatlarında universitetlər həm də elm mərkəzləridir. Yəni bizdə biraz o məsələni ona görə məqsədli şəkildə ayırırıq, həm də ki, təhsilin informasiyalaşdırılması, yəni tərkib hissəsidir. Tərkib hissəsi. Buyurun, buyurun. İnformasiya kommunikasiya texnologiyaları formadır, yəni forma ilə məzmunun vəhdətini təşkil etmək lazımdır. Content dediyimiz və indi burada çox tez-tez işlənən bir termin məzmun deməkdir, yəni işin məzmunu nədən ibarətdir? Bizim universitetimizdə çox yaxşı bir təcrübə qazanılıb bu barədə. Bizim mərkəzimizdə müəllimlərimizin əsərlərinin tam mətnli o mənbələrin siyasına daxil olunması istiqamətində xeyli iş görülüb. Eyni zamanda da tələbələrin öz biliklərinin qiymətləndirilməsi istiqamətində də bu imkanlardan istifadə olunur. Məsəl üçün, TOEFL testlərinin imtahanlarının keçirilməsi və onların internet şəbəkəsi vasitəsilə Amerika Birləşmiş Ştatlarına göndərilməsi də elə bizim o İKT-nin tətbiqinin ortaya qoyduğu nəticələrdən biridir. Amma mən hesab edirəm ki, elmi araşdırmalarda və tədrisdə həmin imkanlardan istifadə üçün bizim kompleksin direktoru burada əyləşib, Şəhla xanım daha ətraflı, daha yaxşı məlumat verəcək. Amma istərdim bu məsələni sizdən bilavası bir müzakirə eləyək. Cənab Prezidentin də təsdiq elədiyi dövlət proqramında interaktiv tədris imkanlarına bağlı bir bənd keçir. Bax, sizin universitetdə bilavası interaktiv bir mühazirə, digər universitet, xarici universitetlərdən gedir. Belə bir mühazirələr təşkil olunubdur mu ki, tələbə otursun Praqa Universitetinin professorundan bilavası mühazirəni interaktiv təmasla dinləyə bilsin. Belə bir şeylər var mı? O imkan, Cəsarət müəllim, o imkan texnoloji baxımından, texniki imkanlar baxımından bizdə var. Biz misal üçün Naxçıvan Dövlət Universiteti ilə kənarla deyirəm. Azərbaycandan kənarla deyirəm. Dil imkanları var sizdə, ona görə deyirəm. Norveçin Oslo Universiteti ilə bizim video konferansımız olub, yəni bu imkanlar var. Amerika Birləşmiş Ştatları Universitetləri ilə bu imkanlar həyata keçirilib. Yəni bu imkanlar var. Amma istənilən vaxt o video konferans yaxud video görüntü imkanı əldə etmək digər məsələlərlə də bağlıdır. Təəssüf ki, universitetin bəzən bu məsələlərdə sərbəst olaraq fəaliyyət göstərməsi qeyri-mümkün olur. Biz hansısa bir quruma müraciət etməliyik, hansısa bir dalğanı əldə etməliyik, hansısa bir tezliyi əldə etməliyik. Amma bu imkanlar texniki baxımdan təbii ki, var. O quruma məsul olan şəxslərdən birisi əyləşibdir. Yolçu müəllimə sonra söz verəcəyik. Çünki o da vacib məsələdir. Və Şəhlə xan, buyurun. Üzr istəyirəm müəllimə. Buyurun, Şəhlə xan. İlk öncə təşəkkür edirəm və mən burada bayaq qeyd olunduğu kimi Dillər Universitetinin İnformasiya Resurs Kompleksinin direktoru kimi fəaliyyət göstərirəm və onu qeyd etmək istərdim ki, burada kontentdən danışıldı və sadəcə olaraq hal-hazırda informasiyanın etibarlı və yaxud etibarsız mənbədən götürülməsindən söhbət gedir. Bu çox vacibdir və onu qeyd etmək istərdim ki, bayaq Farizin Amerikadan dediyi mənbələr artıq bizim universitetdə də var və bir neçə universitetdə də var, mən bilirəm, Azərbaycanda. Məsələn, EBSCO deyilən tam mətnli elmi bazalar, elmi jurnalların bazası var. 7500 adda jurnal var və bütün müxtəlif sahələri əhatə edən və bu jurnallara çıxış bizim kompleksdən azaddır və hamı üçün yəni bu imkan yaradılır. Şəhlə xanım, üzr istəyirəm, bu imkanlardan müəllimlər çox faydalanır, yoxsa tələbələr? Bilirsiniz mi, bizim kompleksdə hər həftə demək olar ki, hər bir həm fərdi prezentasiyalar keçiririk, həm qrup şəklində. İlk öncə biz maraqlıyıq ki, müəllimlər bundan faydalansınlar. Çünki məncə professor müəllim heyəti daha hazırlıqlı olmalıdır indiki zamanda. Onu nəzərə alsaq ki, artıq uşaq xaricdə təhsil alıb gəlib qayıdan məzunlarımız da var. Ona görə professor müəllim heyəti daha hazırlıqlı olmalıdır. Amma artıq onu da biz müşahidə edirik ki, bizim universitetdə məsələn əlaçı tələbələri biz kompleksdə cəlb edirik və asistent kimi onlar bizə kömək edirlər. Məsələn, bizim innovasiya mərkəzində artıq uşaq bu tələbələr professor müəllim heyətini marifləndirirlər ki, bax, belə bazalar var və onların daxil olan sorğularını da ödəyirlər. Təşəkkür edirik, Şəhlə xan. Bəli, mən buyurun, sizin sözləriniz vardır, buyurun. Mən bu deyilən məsələ ilə bağlı və ötən bəzi məsələlər vardır ki, orada məqam olmadı bəzi məqamları açıqlamağa.
bir veriliş daxilində bu məsələlərin hamısını həll etmək real olaraq mümkün deyil. Mesajlar veririk. Əsas verilişin əsas missiyası bu əsas məqamlara toxunmaqdır, gündəmə çıxarmaqdır məsələləri. Həqiqətən də universitetlərin, bir çox universitetlərin hərəsinin müxtəlif sahədə nailiyyətləri var. Birinin daxili şəbəkə qurmaq sahəsində, birinin video konferanslar keçirmək sahəsində, birinin elektron dərslər hazırlamaq sahəsində. Sadəcə birgə, yəni ki, bu təcrübəni daxildə öyrənmək bu bir işdir. İkinci iş isə dünya təcrübəsini bu sahədə ortaya qoymaq və beynəlxalq simpoziumlar, konferanslar keçib dünyada bu məsələlər necə həll olunur? Çünki biz bu işə yeni-yeni başlayırıq. Bu baxımdan mən Naxçıvan Dövlət Universitetində keçirilən 2000 bayaq Rasim müəllim, hörmətli Rasim müəllim, akademiyanın müxbiri Rasim Əliqulov qeyd elədi ki, Naxçıvanda elektron Naxçıvan Dövlət Universitetində elektron Naxçıvan 1 2 3 4 simpoziumlar keçirib. Burada məqsəd nə idi? Həm Naxçıvan Dövlət Universitetinin təhsil, elm sahəsində, idarə etmə sahəsində, o cümlədən Naxçıvan Muxtar Respublikasının müxtəlif həyatının, fəaliyyətinin müxtəlif sahələrində problemlərini ortaya qoymaq, blokada şəraitində yerləşən bir regionu informasiya blokadasından çıxartmaq, universitetin problemlərini həll etmək üçün dünya alimləri, dünya mütəxəssisləri bura cəlb olunurlar. Burada Amerika Birləşmiş Ştatlarından mütəxəssislər George Sadowski, Kanadadan Stella Atkins, Robert Bus İsveçdən, bundan başqa Polşadan, Türkiyədən, Rusiyadan, digər ölkədən. Bəli, bəli, bu elektron konferans, elektron Naxçıvan konferansları adı altında və bunlar da məqsədli olaraq keçirilən bir konferanslardır. Mən hər video konferensiya olub bu. Bəli, bəli, video konferans. Alqışlayın, xahiş edirəm. Çox yaxşı, çox böyük bir nailiyyətdir. Mən hər şeydən öncə bu işdə əməyi olan, bu işin təşəbbüskarlarından biri olan İnformasiya Texnologiya İnstitutunun direktoru, hörmətli akademiyamızın müxbiri Rasim Əliqulov minnətdarım bilirəm. Bu işin bilavasitə ilkin təşəbbüskarlarından biri də o olmuşdu ki, bu konferanslar belə ki, problemlərin həllləri, problemlər və həllləri əsr olunmuş. Bundan başqa informasiya kommunikasiya texnologiyaların elmdə təhsillər rolu, informasiya cəmiyyətində bu hansı məsələlər var? Onların bir də uzaq düşmüş regionlar üçün xüsusi məsələlər həll olunmuş. Uzaq düşmüş regionlar üçün, məsələn, Naxçıvan Muxtar Respublikası uzaq düşmüş region və dünyada yeganə region deyil. Kaliningrad var, Saxalin var və s. belə regionlar üçün bu problemlər var dünyada. Bunu dünya necə həll edir? Yəni, bu konferanslar keçirilməlidir, mütəxəssis fikri dinlənilməlidir və ondan sonra qərarlar qəbul olmalıdır ki, o da artıq dövlət sonra özünə qərarlar qəbul edəcək, ora daxil olmalıdır. Təşəkkür edirəm, Vəli müəllim. Yəni, informasiya blokadan sevmir. İnformasiyanın sərhədləri genişdir və açıqdır, şəffafdır. Çox özür istəyirəm, mən bir məqama da toxunmaq istəyirəm. Bayaq elektron dərslər sahəsində həqiqətən universitetlərdə müəllimlərin mühazirə mətnləri hazırlanır. Yəni, Naxçıvan Dövlət Universitetində müəllimlərin artıq mühazirə mətnləri elektron variant şəkildə hazırlanır. Burada söhbət onların PDF variantında hazırlanmasından gedir və onların bir çoxları açıq dərsləri İKT vasitəsilə keçirlər. Və bu görülən işlər ki, deyilir, məsələn, Naxçıvan Universitetində bu effektin verir. Belə ki, Nigeriyadan, Bangladeşdən, Cənubi Koreyadan, Misirdən, Rusiyadan, Türkiyədən, İrandan Naxçıvan Dövlət Universitetində tələbələr gəlir. Biz onlardan sorğu edirik. Bunlar necə olur Naxçıvana gəlirlər? Onlar deyir, biz ancaq bunu internet, universitetin internet saytı hesabına, ondan o bilgiləri oldu əldə eləmişik. Təşəkkür edirik. Vəli müəllim, biz arzu edirik ki, yəqin bu inşallah reallaşacaq yay aylarında. Biz Naxçıvan Dövlət Universitetindən belə açıq dərs canlı proqramla verməyə hazırıq. Naxçıvan Dövlət Universitetində iyun ayında elektron 5 konferansı olacaq. Biz mütəxəssisləri orada iştirak etməyə dəvət edirik. Və sonda istərdim ki, yəni sona yaxınlaşıb düzdür. Bu verilişin qurtarmasını istəmirəm. Çünki kifayət qədər yaxşı müzakirə alınır. Burada prorektorlar əyləşib və eyni zamanda bizim kafedra müdürləri əyləşiblər. İnnovativ müəllim özünün dərsində web texnologiyalardan istifadə edən, ümumiyyətlə İKT-ni tətbiq edə bilən, yaxşı progressiv düşüncə sahibi olan müəllimin qiymətləndirilməsi digər müəllimdən fərqi nədir? Yəni mən bunun məvaciblə yaxud digər stimullaşdırıcı fərqlərini demək istəyirəm. Bax, universitetlər bunu necə nəzərə alırlar? Çünki bu özü bir motivasiya yaratmalıdır həm də, elə deyilmi? Təəssüf ki, hələ elə bir motivasiya yoxdur. Bax, onda bunda motivasiya çox olmasa eləməyəcək bunu. Ciddi məsələdir bu. Mən üzr istəyirəm. Birbaşa... Gözləyirik, biz onu gözləyirik ki, doğrudan elə bir motivasiya olacaq. Universitet rəhbərliyindən, bir də Respublika rəhbərliyindən. Mən düşünürəm ki, bu universitet daxili bir məsələ ola bilər. Çünki universitetin müəyyən maliyyə resursları var, o müəyyən maliyyəni ayıra bilərlər. Elə deyilmi? Elədir.
Ancaq çox zəruri bir məsələdir, çox verilir. Həmkarımızın o dediyi demək cavabı suala mən belə cavab vermək istəyirəm. Dövlət proqramında xüsusi olaraq o innovativ yaradıcı müəllimlərin əməyinin qiymətləndirilməsi belə qabaqcıl texnologiyalara nail olub tədris prosesində bunu tətbiq etdiyi halda onlara əlavə əmək haqqının verilməsi məsələsi bildiyim qədər Təhsil Nazirliyində bu istiqamətdə müəyyən işlər aparılır. Və hesab edirəm ki, güman edirəm ki, yaxın zamanda biz həmin işin şahidi olacağıq. İcazənizlə mən bu işin vaxtımız azaldığı üçün bir neçə kəlmə demək istəyirəm. Bu dövlət proqramının idarə olunması menecmenti ilə bağlı olaraq. Burada görürük ki, müxtəlif istiqamətlərdə ləyaqətli, layiqli işlər vardır. Hər bir universitetin özünün deməyə sözü var, nailiyyətləri vardır. Baloniya prosesi də müəyyən vəzifələr qoyur. Həmin o dövlət proqramı yanaşı Baloniya prosesi müəyyən vəzifələr qoyur. Mühazirələrin elektronlaşdırılması, video linklərə alınması, müəyyən server yerləşdirilməsi. Mən belə görürəm ki, yəni bunu mən həm beynəlxalq təcrübəm, həm dünya təcrübəsi, həm də ki 30 illik şəxsi mənim təcrübəm mənə əsas verir ki, bu işləri ali məktəblərdə həyata keçirmək üçün məsul şəxslər, məsul vəzifələr vardır. Çünki dövlət proqramı ali məktəblərin qarşısına konkret, özdə ağır vəzifələr qoyur. Çünki texnologiyanın gətirilməsi maliyyə məsələsidir. Pulun var, gətirib qoyarsan yaxşısını. Amma o insanı yetişdirmək, o müəllimi yetişdirmək, o insanların təfəkkürünü uyğunlaşdırmaq, kreativ, innovativ müəllimi yetişdirmək bir gün, iki günün məsələsi deyil. Ona görə də bu istiqamətdə lazım işin aparılması üçün, deyəsən vaxtımız... Bəli, bəli, buyurun, buyurun. Ona görə də mənim təklifim ondan ibarətdir ki, bu menecment məsələləri istiqamətində konkret təklif verirəm ki, ali məktəblərdə informasiyalaşdırma üzrə, informasiya texnologiya üzrə prorektor vəzifəsi daxil edilməlidir. Konkret olaraq onların fəaliyyət planı onların qarşısında qoyulmalıdır. Addım-addım bu işlər həyata keçirilməlidir. Bu günləri ali məktəblərin web saytları statik web saytlardır. Çünki çox böyük ürəklə bunu yaradırlar, düzəldirlər, istismara verirlər. Dinamiki olaraq ali məktəbin içərisində olan gözəl yenilikləri orada yerləşdirə bilmirlər. Mahiyyəti nədən ibarət ki, kadr yoxdur. İnternet müxbiri yoxdur. Yəni onların maaşları müəyyənləşdirmək lazımdır. Onlara müəyyən vəzifə vermək lazımdır. Təəssüf edirəm ki, vaxtımız artıq saniyələr. Bir dənə də xahiş edirəm. Bir saniyə də deyim mən. Bütün müəllimlərin özlərinin birdən-birə deyək ki, sən elektron dərslik düzəldir, elektron kontent o mümkün deyil. Təcrübə göstərək, əgər keçmişə müraciət eləsək görərik ki, bütün kafedralarda o laborantdır, asistentdir, bu vəzifələrə paralel olaraq kompüter operatorları, kompüter asistentləri daxil etmək lazımdır ki, kafedralarda olan kontentlərin elektronlaşdırılmasında bizim hörmətli, axsaçlı alimlərimizə, müəllimlərimizə dəstək olsun. Başqa bunun çıxışı yoxdur. Çox gözəl təkliflərdir. Və rejissorumuz, əgər icazə versə, mən son sözü deyərdim, çünki mənə artıq çox... Çox sağ olun, icazə verdi. Və mən sizin hamıza təşəkkür edirəm, bugünkü açıq dərsə gəldiniz və bu çox mühüm problemlə bağlı fikirlərinizi bildirdiniz. Təbii ki, hamının danışmasına imkan deyil. Amma bu yaxınlarda əlimə keçmiş bir New York Times qəzetindən bir kontent, bir buraxılış, çıxarış eləmək istəyəm. Qısaca, qeyd olunur ki, Reuters Xəbər Agentliyinin dünyadakı 197 bürosunda 2300 jurnalist fəal olaraq çalışır və iqtisadi xəbərlər daha çox üstünlük verən Reuters keçən Hindistanın Banglor şəhərində özün bir qərargah seçdi və bütün əməliyyatlarını məhz həmin Hindistan üzərindən aparmağa başladı. Bu nəyin nəticəsində əmələ gəldi? Belə deyir ki, New York-dakı bilavasitə öz mənzil qərargahını Hindistana keçirmək əsas buradakı işçi bazasının təhsilin informasiyalaşdırması ilə bağlıdır. Yəni, daha çox informasiya, kommunikasiya texnologiyasını bilən tələbələr bu işləri daha çevik yerinə yetirə bilirlər. Görəsən, yüksək səviyyədə təhsil görmüş və yüksək səviyyədə informasiya, kommunikasiya texnologiyalarını bilən tələbə və işçi, son nəticədə kadr, bu imkanlar olmasaydı, bu imkanlar yarana bilərdimi? Təbii ki, yox. Açıq dərsin növbəti efir vaxtında biz Azərbaycan bölgələrindəki universitetlərin təhsil problemlərindən bağlı müzakirə aparacağıq. Sağ olun.